qablaşdırma prosesi məhsulların saxlanılmasında, daşınmasında mühüm rol oynayır. Düzgün qablaşdırma məhsulu qoruyur, müştərini məlumatlandırır. Məlumatın təmiz və təhlükəsiz şəraitdə daha uzun müddətdə saxlanılmasına imkan yaradır. Qablaşdırma materialların tərkibi və keyfiyyəti fərqli olduğu üçün onlarda saxlanılan qidalara həmin materialların təsiri də fərqlidir. Buna görə bəzi qablaşdırma materialları qida üçün daha təhlükəli hesab olunur. Çünki qablaşdırma materialları qida ilə bəzən aylarla, illərlə təmasda olur. Qablaşdırma materiallarının tərkibində olan kimyəvi maddələrdir ki, bunlar zaman-zaman dediyim kimi temperaturun və xarici ətraf mühitin təsirlərindən qidanın tərkibinə keçə bilir. Məhsulun çox saxlanılması üçün plastik materiallardan mümkün qədər az istifadə etmək məsləhətdir. Çünki həmin materiallar qida məhsulları ilə uzun müddət təmasda olur. Buna görə də qidanın tərkibinə zərərli maddələr qarışa bilər. Qablaşdırma materiallarından bəziləri, xüsusən plastikləri misal çəkə bilərəm ki, onlar tam sintetik tərkibli məhsullardır. O materialların xam malı da, həmçinin o materiallara sərtlik vermək üçün müəyyən maddələr var ki, kimyəvi maddələr var ki, hər biri sintetik tərkibli olduğu üçün onların qidaya müəyyən mənfi təsirləri mümkündür. Plastik qablaşdırma materiallarının tərkibində olan monomerlər vardır ki, müəyyən bir faizi mütəhərrik şəkildə polimerizasiya prosesində materialın tərkibində qaldığı üçün müəyyən müddət qidanı həmin qablaşmada saxladıqda monomerlərin qidaya miqrasiyası mümkündür. Həmin kimyəvi maddələr insan orqanizmi üçün təhlükə yaradır. Toksiki maddələr bağırsaqlarda və qanda mikrobakteriyaların artmasını gətirib çıxardır. Bunun əsas olaraq qomurğa sistemi üçün çox ziyanlıdır. Qırdaqlar öz elastikliyini itirir və qırdaqlar sümüklə başlayır bərkiməyə. Toksiki maddələr ümumiyyətlə, orqanizmdə tuş mühitdə mikrobakteriyalar baş qalxızır. Ona görə də o birinci növdə bağırsağın pozulmasını gətirib çıxardır, baş ağrılarını verir, halsızlıq verir. Qida məhsullarının saxlanma şəraiti isə qablaşdırıldığı materiala görə dəyişir. Bu səbəbdən istehsalçı qablaşdırmanın məhsulun xüsusiyyətlərini nəzərə alaraq seçməlidir. Alıcı isə məhsulun üzərindəki etiketə, son istehsal tarixinə diqqət yetirməlidir. Asiman Aslanova, Emin Tağıyev, Sədaqət Süleyman, Tələ Səhər.